Sabunçu rayon Maçdağı qəsəbəsində Məmmədiyarov dairəsinə yaxın məsafədə 3 sot torpaq sahəsində kubcalı 4 otaq həyət ev satılır. Sənəd həm evin, həm torpağın kubcasıdır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxasına və zirzəmi hissəsinə keçid mümkündür. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Həyətə iki maşın rahatlıqla daxil olur. Qiymət 105 min manat. Bura eyvanı, dəhliz, dəhlizdən otaqlara paylanılır. Mətbəx, dəhliz, hamam və sanitar qovşağı istipoldur. Sağ tərəfdə qonaq otağı yerləşir. Pollu laminatdır, bir otaq. Sağda ikinci yataq otağı və solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə solda isə mətbəx. Qiymət 105 min manat, sənəd kubcadır.